Odlar yurdu Azərbaycan ilk Avropa oyunlarının məkanı. Tarix yazır Azərbaycan. Uğurlar olsun bizim idmançılarımıza. Əziz tamaşaçılar, qeyd eləyək ki, Bakı 2015 birinci Avropa oyunları ilə bağlı paytaxtımıza gələn əcnəbi qonaqlar üçün Azərbaycan ədəbləri haqqında ingilis dilində tanıtım kitabçaları nəşr olunub. Elə bu məsələ ilə bağlı biz filologiya üzrə fəlsəfə doktoru, dosent həm də layihənin müəllifi Şəmil Sadiqi proqramımıza dəvət eləmişik. Şəmil müəllim, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Əziz dostlar, qonağımızı bir alqışlayaq. Çox sağ olun. Əhvalınız necədir bu səhər? Əhvalınız... Bugün Avropa oyunları, ilk Avropa oyunları başlayır və əlbəttə ki, hamımız bunun həyəcanını yaşayırıq. Mən elə hamımızı təbrik edirəm. Doğrudan çox önəmli bir hadisədir. Əfsanələr və rəvayətlərdə deyildiyi kimi, bir zamanlar od Avropaya promotiv tərəfindən Qafqazdan getmişdir. Bəli. Və bu gün də od yenə Qafqazda, Azərbaycanda yanır. Mən bir ədəbiyyatçı olaraq, bir müəllim olaraq, bir gənc olaraq, bir azərbaycanlı olaraq, bir türk olaraq doğrudan sevinirəm. Çünki biz dünyanın, Avropanın tanınmış ölkələrini başımıza yığıb, qonaq çağırmışıq və ən sivil oyun olan, yəni bir tanıtım işi olan idmanla buradayım. Və bu münasibətlə doğrudan sevinçliyəm, pafoslu səslənməsin. Çünki az görsənən hadisələrdir və hər bir şeyin ilki, başlanğıcı olması isə çox önəmlidir. Bəli. Və əminəm ki, biz ilk Avropa oyunlarını bir ənənə qoyacaq və ən azından bundan sonra keçiriləcək bütün proseslərdə Azərbaycanda belə olmuşdu, Azərbaycanda belə edilmişdi, Azərbaycanda mütləq, buna yanaşılmışdı, hökmən səslənəcək və tariximiz üçün, müstəqilliyimiz üçün çox önəmli hadisədir. Mən dövlətimizi, xalqımızı, elimizi təbrik edirəm və sevincimizi inşallah yəqin ki 11 saat biraz artıq vaxt alır. Biz bu gün axşam o təntənəni, möhtəşəm açılışı seyr eləyəcəyik. Təbii ki, axşam saatlarında möhtəşəm açılış mərasimi olacaq. Dünyanın diqqəti Azərbaycanda olacaq, Avropanın diqqəti Azərbaycanda olacaq, canlı yayımlanacaq dünyanın bir çox tanınmış telekanalları vasitəsilə, əziz tamaşaçılar. Çünki bu tarixdir, bu böyük bir hadisədir. Hələ-hələ Azərbaycan üçün həqiqətən də bu, necə deyərlər, çox möhtəşəm bir hadisədir. Çünki tarixdə ilk Avropa oyunlarına ev sahibliyi eləmək bu hər ölkənin payına düşən nəsib olan bir şey deyil. Və 30 ay ərzində çox az bir müddətdə Azərbaycan bu oyunlara hazırlaşdı və öhdəsindən gəldiyini artıq bugündən başlayaraq sübut eləməyə təbii ki başlayacaq. Biz çox istərdik ki, bax, bu layihə ilə bağlı danışaq. Çünki Avropa oyunları ərəfəsində təbii olaraq Azərbaycana çoxlu sayda turistlər gələcək və onlara əlbəttə ki, Azərbaycanın tarixi, ədəbiyyatı, mədəniyyəti, bunlar hamısı maraqlıdır. Bax, bu layihənin müəllifisiniz, Şəmin müəllim, çox istərdik ki, açıqlayasınız layihə Deməli, haqqında. Deməli, bu cənab prezidentimiz bu layihənin həyata keçməsinə bağlı belə qərar verəndə, sözsüz ki, düşünülmüş bir addımdır ki, yalnız idman oyunu deyil da, burada sən gələn xaricilərə və televiziya, internet vasitəsində yayımlanan bütün ölkələrə sən orada mədəniyyətini, tarixini, əxlaqını, ənənəni, iqtisadiyyatını, öz gücünü göstərəcəksən istənilən sahələrdə. Və elə bilirəm ki, hər kəs bir vətəndaş olaraq, adi satıcısından deyək, sıravı işçilərdən tutmuş vəzifəli şəxslərə qədər, hər kəsin bir vətəndaşlıq borcudur, nəsə eləsin və ixtisasından asılı olmayaraq. Mən də ədəbiyyatçıyam və bizim də arzumuz bu layihəyə bir töhfə vermək idi. Hədəf nəşrləri və Xan nəşriyyatı olaraq cənab Mədəniyyət Nazirinin müavini Vaqif Əliyevə müraciət elədim. Belə bir layihə ilə danışdıq. Aha. Çox bəyənildi. Əbülfəz müəllimlə məsləhətləşəndən sonra belə yəni yüksək bir alqışla qarşılandı və biz hardasa bir 4 ay müddətində bu layihəyə başladıq. Mədəniyyət və Turizm Nazirliyinin böyük dəstəyi ilə 20 Azərbaycan yazısı dövrlərə, yəni 12-ci əsr Nizami Gəncəvidən ta günümüzə qədər olan əsrin yazısı və şairləri hesab olunan şəxslərin həyatı, yaradıcılığı, fotoları ilə, onların əsərlərindən hərəsindən bir əsər, şeir olur və yaxud hekayələr, nəsr əsərlərindən bu kitabçalarda işlədik. Çox yəni önəmli cəhətlərindən biri kitabçalarımız iki formada oldu. Aha. Bir gördüyünüz kimi hər o 20 şair üçün ayrıca belə kiçik kitabça formatında hazırladıq ki, daha praktik olsun. Gələn qonaqların yəni oturduğu istənilən yerdə bunu vərəqləyə bilsinlər. Və üstəgəl bunların bütövlükdə daha rəsmi qonaqlara hədiyyə olunması üçün bizim o böyük kitabçalarımız, böyük kitablarımız var ki, 250 səhifəli kitabdır. Tam nəfis şəkildə çap olunmuşdu.
Bunlar artıq hədiyyə olunub, komitəyə də verilib, layihənin təşkilatçılarına da çatdırılıb və bütün rəsmi qonaqlarımıza da vermişik. Elə bilirəm ki, Azərbaycan ədəbiyyatını, Azərbaycan mədəniyyətini tanıtma adına çox böyük addımdır. Mən şəxsən ürəyimi boşaltdım bu işi ilə. Belə deyək də, bugün Azərbaycan dünyaya sözü ilə, sənəti ilə çıxmalıdır. Və bizim bölgənin çox, yəni bunu hamımız bilirik, dünya söz və sənət mərkəzi olaraq, yəni orta əsrlərdən biz bunu görmüşük. Nizami Gəncəvinin insan konsepsiyası, Nəsiminin kamillik konsepsiyası, ürfani təsəvvüf fəlsəfəsi dünyanı xilas edəcək gecənə amillərdən biridir. Hüseyin Cavidin qəşəng bir sözü var, çox məşhur sözü, mən bir də səsləndirim. Deyir, Turana Qılınçdan daha şəxs üçün ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Və bir şey itiraf edəyək, məsələn, Azərbaycanı 100 il bundan öncə dünya ölkələri tanımırdılar, amma Əli və Nino kimi əsərimizi tanıyırdılar. Bir ədəbiyyat, bir mədəniyyət. Və bugün də elə bilirəm, həm Azərbaycan özünü, həm dünyanı, İsa Muğannanın sözü ilə desək, elminə xilas eləmək gücündədir. Çünki ürfani təsəvvüf elmi Azərbaycandadır, mərkəzidir buranın, yəni bu zona, bu bölgənin. Bu baxımdan bu ədəbiyyat nümunələrimizin çatdırılması onların ən azından tanışlığı olacaq. Çünki biz bugün çox önəmli günlərdən biridir mənim üçün. Həm mənim ustadım, həm də Azərbaycan ədəbiyyatının korifey sənətkarı İsa Muğannanın doğum günüdür və dünya şöhrətli bir yazıçı olmalıdır. Dünya səviyyəli yazsın, amma dünya şöhrətli eləyə bilməmişik. Müəyyən proseslərdə tanıtımlar olmur. Amma bu cür sənətkarın tanıtımı adından, ən azından məsələn birin deyək. Əslində, Şəmin müəllim, çox üzr istəyirəm. Bu bir fürsətdir həm də bizim üçün. Yaxşı bir şansdır ki, faydalana bilək və ədəbiyyatımızı, ədəbiyyat xadimlərimizi, yazıçılarımızı bax beləcə, necə deyərlər, təbliğ eləyə bilək, tanıda bilək. Tamamilə doğru fikirdir. Çünki bu şans əlimizdə var. Yenə dediyim kimi, əgər bir stendin qarşısında durub içəcəklər satacaq şəxs belə öz ölkəsini təbliğ eləmək adına çox önəmli hadisədir. İndi bugün artıq dünəndən, bir neçə gün öncədən gələn xaricilər var vətənimizdə. Bunun sayının nə qədər olması heç bir önəmi yoxdur. Bir nəfərin belə qəlbini mən mədəniyyətim ilə, belə deyək, öz ənənələrim ilə qazana bilirəmsə və tanıtım eləyə bilirəmsə, bu artıq Azərbaycanın uğurudur. Bu yaxınlarda, səhv eləməmsə, İtaliyadaydı. Bir Expo 2015 Milanda səhv eləməmsə, adı ola bilər tamdır. Orada Azərbaycan stendini gördüm. Yəqin ki, Bakıda quracaqlar həmin stendi. Çox möhtəşəm bir əsər idi, qurulmuşdu. Azərbaycan tanıtım adına istər yeməklərindən tutmuş, ta ki, sənətkarlarımıza qədər. Və bizim də bir nəşriyyat olaraq, bir müəllif olaraq bu dəstəyin alınması məni qururlandırır. Niyə? Çünki, yenə deyirəm, Cənab Prezidentin qoyduğu siyasəti məmurların, dövlət müəssisələrinin, qurumlarının dəstək verməsi və bununla istədiyimiz işi ortalığa qoymağımız elə bilirəm ki, bir vətəndaş olaraq, bir müəllim olaraq, çünki biz ədəbiyyatla məşğul olaram şəxsən mən. Amma indi biri musiqisi ilə, klipləri ilə bunu etiva elətdirir, biri tarixi, sənətkarlarımız, fərqli rəsm əsərləri ilə, gənclərin siz sosial şəbəkələrdə könüllü gənclərin yaratdığı istər slaytlar olsun, istər fikirlər olsun, istər billboardlar olsun, şəkillər olsun. Gənclərimizə bu sayədə çatan olmaz. Bu gənclərin bayramıdır. Mən 98 idi, tələbə idim, gənclərimizlə əyləşib burada. O vaxt ulu öndərimiz Eydər Əliyevin çıxışında belə bir cümlə işlətdi ki, Azərbaycanın gələcəyi siz gənclərin çiyinləri üzərində qurulacaq. Bəlkə də indi tələbə olaraq o sözün mahiyyətini o qədər dərk eləmədik. Tələbə ayda indi deyirik, gülürük, əylənirik, şənlik və bir qurultayda iştirak edirik, prezidentin iştirak elədiyi qurultayda. Amma üstündən haradasa 20 ilə yaxın vaxt keçib və mən bugün o məsuliyyəti çiyinlərimdə hiss edirəm. Və onun üçün nəsə eləmək məcburiyyətindəyəm və eləməliyəm. Və bugün də bu gənclər bu layihənin içindədirlər və əminəm ki, mən tövsiyə edirəm, gənclər unutmasınlar bunu. Aldıqları o biletlərdir, broşurlardır, kolleksiyonarlar var, bunu yığırlar. Amma onu bir 15-20 ildən sonra onun dəyəri və bu anılar, bu günlər, bu yaşanılan və üstəgəl digər bir tərəfləri, hər biri bir xarici ilə təmasda ola biləcək. Ən azından nitqinin açılışında, bir fikir bölüşməsində, fərqli fikir adamı ilə tanış olması önəmlidir. Münasibətlər yaranır, dostluqlar yaranır. Bəli, dostluq yaranacaq. Bu, hər baxımdan böyük bir hadisədir. Mən bilirəm ki, avtomatik olaraq tanış olduğu bir gənc ilə, yəni xarici vətəndaş ilə, ən azından sosial şəbəkədə bir-birilərini mütləq əlaqə yaradacaqlar. Və ondan sonra nə olur? Bu, öz profilində paylaşdığı bir ölkə ilə bağlı önəmli hadisəni o görəcək və yaxud da onun hadisəsini bu görəcək. Bu, bir inteqrasiya dünyasıdır. Bugün dünya artıq virtual bir dünyaya çevrilibdir.
İndi biz bunu reallıq ilə, bu təntənəli bir mərasim ilə həyata keçiririk və məncə burada milyonlarla gəncimiz önəmli şeylər əldə edəcəklər, yəni həyat baxışları baxımından və bunun qarşısında verməliyik. Yəni nə verməliyik? Mən mədəniyyətimi göstərməliyəm. Mən əgər kamillik fəlsəfəsinin, konsepsiyasının banilərindən olan nəyimlik, hürifliyi, nəsimi dünyaya tanıtıra bilməyəcəmsə və mən bugün ondan çıxa bilərəm dünyaya. Yəni Avropalıya, ya dünyaya oxşadığım təqdirdə qoysam ona yeni bir şey vermirəm. Sadəcə amma, özümüzlə, sadəcə tariximizlə, çünki dünya ondan fərqlənir də, istənilən ədəbiyyat sahələrinə baxsa, hansı ədəbi nümunələr maraqlı gəlir digər xalqlara, o xalqın mədəniyyəti, həyat tərzi, dünya görüşü əks olunan və onu çatdıra biləcək yazıçı digər xalqlar tərəfindən sevilir. Mənim üçün maraqlıdır, görürüm, hə, Amerika ədəbiyyatını yazanda o gəncəlliklərdə, tutaq ki, Amerikada baş verən hansı hadisələr, mən oradan informasiyanı alıram axı. İndi biz də bugün Azərbaycan ədəbiyyatını tanıtım adına, dediyim kimi, daha Nizami Gəncəvidən başlayaraq, çünki şərq təfəkkürü, türk təfəkkürünü buradan başlayıram. Bəli. O baxımdan biz də bunu işlədik, elə bilirəm yararlı olacaq. Əlbəttə və hökmən onların əlində, cibində. Həm də sizin çoxdankı arzunuz üzrə belə bir şey həyata keçirmək. Nazir Mavini Vaq Məhəmmə deyirəm ki, mən minnətdaram. Deyir, niyə? Bizim borcumuzdur, bu bizim dövlətin işidir, biz də buna dəstək verməliyik. Deyirəm, hə, o bir iş olaraq ayrı, amma bir ədəbiyyatçı olaraq mən ürəyimi boşaltdım burada. Çoxdankı düşündüyümüzdə 20 sənətkarın belə bir layihədə olması mənim bir ədəbiyyatçı olaraq hər şeyi qoyaq qırağa, sevincimin həddi yox. Çox sağ olun Şəhmi müəllim. Biz sizə minnətdarıq, təşəkkür edirik, alqışlayırıq sizi ürəkdən, gəldiyinizə görə, vaxt ayırdığınıza görə. Bir daha xatırlatmaq istəyirəm ki, filologiya üzrə fəlsəfə doktoru, docent layihənin müəllifi Şəmil Sədiq bizim qonağımız idi. Minnətdarıq Şəhmi müəllim, uğurlar arzulayırıq. Proqramımız davam edir.